Hər vaxtınız xeyir. Sportinfo TV izləyiciləri, hər birinizə salamlayıram. Mən Elçin Cəfərov, yeni video ilə qarşınızdayam. Həmişə olduğu kimi bu dəfə də videomuzu Topazın dəstəyi ilə izləyirsiniz. Bu dəfəki videom Musa Qurbanlı ilə bağlıdır. Hansı ki, dünən Qarabağ Zirə maçından sonra Qarabağın baş məşqçisi Qurban Qurbanovun mətbuat konfransında ona ünvanlanan Musa Qurbanlının Torino-ya transferi ilə bağlı xəbərlərə münasibət bildirməsi idi və hoca qeyd etdi ki bu yanlış bir xəbərlərdir, belə bir e, məsələ ümumiyyətlə gündəmdə yoxdur. E, yalan xəbərlər tranjlanır və s. amma əslində mən demək istəyirəm ki, bunun xəbər kimi tirajlanması və İtaliya mətbuatının da belə gündəmində olması özü böyük bir həyəcan vericidir və qürurdurucu bir andır ki, yəni bizim futbolçumuzun Avropanın ən önəmli çempionatlarından yerini təmsil edən klubun transfer siyasətində olması bu özü özlüyündə böyük bir həyəcandır. Mən şəxsən öz adıma bunu qeyd etmək istəyirəm. Musa Qurbanlı Azərbaycan futbolu üçün çox önəmli bir simadır. Azərbaycan futbolunun gələcəyini də dəyərləndirə bilərik. Çünki təbii ki, onun Qarabağdakı komanda yoldaşlarından, xüsusilə bundan əvvəlki periodda hücumda yer alan legioner futbolçulardan da öyrəndiyi müəyyən məqamlar var, amma e, klub daxilində o nizam-intizam çərçivəsində onun da çox önəmli bir fiqur kimi yetişməyinin şahidi oluruq. E, Musa Qurbanlı oyunu oxuma, ikili mübarizələrdə fiziki gücə hesabına e, ayaqda qala bilməyi ən azından bunu qarşılaşmalarda izləyirik və qolu iz qoxulama, yəni futbol hücumçuda ən əhəmiyyətli məqamlar mövqe seçimidir. Yəni topun ora gələcəyini sanki hiss edirsən. Topa baxırsan və topun o zonadan bura gələcəyini hiss edirsən və ora doğru addımlayırsan, şığıyırsan və top deyiliklə ora gəlir. Yəni, Musa Qurbanlıda bu ə, xarakter var. Yəni oyunu sezmə, ə, oyunu ə, oxuma, topu hiss etmə, yəni bunlar çox önəmli məqamdır futbolçularda. Təbii ki, Avro Kubok təcrübəsi də çox əhəmiylidir. Avro Kuboklarda də düzü Gentlə maçda belə daha çox forma şansı əldə etdi. Orda sistem tam fərqli idi və o sistemdə tək hücumçu kimi və ona sağ və sol qonaqdan edilən dəstəkləri görmədiyinə görə o mərkəzdə itibatdı. Yəni o Gentlə qarşılaşmaları xatırlayaq. Yəni o da özü də müəyyən bir təcrübədir, amma mən Musa Qurbanlı ilə bağlı belə bir məqamı qeyd etmək istəyirəm ki, ola bilsin ki, həqiqətən yeni mövsümdə Qarabağda olmasın. Çünki mənim indi hər biriniz izləyənlər yaxından bilir, Türkiyə futbolu ilə bağlı əlaqələrimiz çox genişdir və Türkiyədən futbol verilişinə aparacaq ekspert olaraq Civil Sportda yayınlanan orada bizə klublarla dostluq əlaqələrimiz var. Bir çoxlarının ə bizə göndərdikləri mesajlar var. Yəni Qaraqab klubunun xüsusilə Musa Qurbanlının və Qaraqab klubunun bir neçə oyunçu ciddi ə, izlənilir. Ə, hər qarşılaşmalarda təqib edilir. Ə, və bunlar arasında Musa Qurbanlı da var. Ola bilsin ki, növbəti mövsümdən etibarən biz Musa Qurbanlını Türkiyəli çempionatlarında, xüsusilə Superliqada izləyə bilərik. Ən azından bu ə, çox önəmli ə, haldır bunu xüsusi ilə e, qeyd etmək lazımdır. Musa Qurbanlı yeni mövsüm ola bilər çünki Qarabağda olmasın. Yəni bunu mən aldığım məlumatlar əsasında, oyunçu izləmə komissiyalarının e, raportları əsasında mən bunu Sportinfo TV vasitəsilə bütün dostlarımızın və izləyicilərimizin diqqətinə çatdırıram. E, yəni özümdən Amerika kəşf etmirəm, mənə ötürülən məlumatlar əsasında bu fikirləri səsləndirirəm. E, Yenə də qayıdıram. Musa Qurbanlı Azərbaycan futbolu üçün çox önəmli oyunçudur. Gələcəyin Azərbaycan futbolunun gələcəyi adına çox önəmli bir fiqurdur. Və Torino ilə adının hallanması, İtaliya seriyası ilə bağlı adının hallanması bir futbol sevarı olaraq mənə həyəcan verir. Şəxsən mən bunu, yəni Avropa mətbuatında bunun tirajlanması bir həyəcan verir. Yəni ora o tirajlanmaya da gedib çıxmaq da özü bir uğurdur. Yəni onu da qeyd edək. Həqiqətən o da bir uğurdur. Deməli ciddi e, tə, e, skautlar tərəfindən daha yaxından izlənilir. Ümid edirik ki, təkcə Musa Qurbanlı deyil, Qarabağda oynayan, Neftçidə oynayan, yəni e, Azərbaycanlı yerli futbolçularımız təkcə legioner həyatı yaşasınlar. Və milli komandamızın inkişafını, milli komandamızın uğur qazanmasını istəyiriksə, əziz dostlar, mütləq şəkildə futbolçularımız legioner həyatı yaşamalıdılar tam fərqli mentalitet görməydilər. Futbol böyük bir sektordur bu futbolda. E, bəzi məqamlarda taktiki, texniki üstün ola bilərsən, amma mental hazır olmayanda tam fərqli hadisələr baş verir. Ona görə də bizim futbolçularımızın legioner həyatı yaşaması mütləqdir. Uğurlar arzu edirik. Musa Qurbanlı da başlamaqla dünyərlə futbolçularını çünki Azərbaycan futbolunun ən azı 20, 21, 22, 19 yaşlarında oğlan futbolçuları çünki Azərbaycan futbolunun gələcəyi onlardır.